Salam, hər vaxtınız xeyir olsun əzizləyicilər. 2010-un Infiniti-sini təqdim edirəm sizə. Ətraflı avtomobilimizi göstərəcəm. İlk öncə elə baxın, bir dənə buradan göstərim. Detalların təmizliyinə bir dənə baxın, şpaklyovkasız. 5 kraska, bir dənə qabaq kırlası rənglənib. Ətraflı avtomobili göstərəcəm. 2010 avtomat korobka Infiniti 3.5 motor. Dəri salon, salonu çox səliqəli vəziyyətdə qardaşlar. Baxın bir dənə. Hər bir şey işləydi avtomobilin. Bir dənə kondisionerinə qaz vurulmalıdır. Gözünüzün qabağında gedib vurulacaq, düzələcək qazlandı. Problem yəni qazdadır, dəqiq. Baxın, ətraflı çəkirəm avtomobili. İnanılmaz qiymətə 2010-un EX35 Infiniti-sini təqdim edirəm sizə. Təkərlərimiz əla vəziyyətdə, kosmetika əla vəziyyətdə. Avtomobilimizin son qiyməti 8500 manat. Bir də ofis haqqı. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Keçid alıb səhifədən əlaqə saxlaya bilərsiniz.